Sabirabadda Azərbaycanın milli qəhrəmanları Mübariz Əhmədov və Polkovnik Leytinant Murad Mirzəyev əsr olunan Mübariz və Komandir filmlərinin təqdimat mərasimi keçirilib. Mədəniyyət Nazirliyinin sifarişi ilə Salnamə Film Studiyası hazırladığı filmlərin rejissoru Murad Muradovdur. Milli qəhrəmanlarımızın vətən uğrunda göstərdikləri igidliklərdən bəhs olunan filmlərdə onların keçdiyi döyüş yoluna nəzər salınır. İzləyicilərə təqdim olunan Mübariz və Komandir böyük maraqla qarşılanıb. Milli qəhrəmanlarımızın ailə üzvləri Mübariz Əhmədovun bacısı Nüşabə Əlizadə, Murad Mirzəyevin atası Telman Mirzəyev vətənin bu iki igid oğlu barədə xatirələrini bölüşüblər. Onlar belə filmlərin ərsəyə gəlməsini dövlətin şəhid ailələrinə göstərdiyi diqqət və qayğının davamı kimi qiymətləndiriblər. 44 günlük vətən müharibəsinin aprel döyüşlərindəki qələbəmizin davamı olduğunu deyiblər. Həmçinin bunun gənclərin vətənpərvərlik ruhunda tərbiyə olunmasında müstəsna əhəmiyyət kəsb etdiyini diqqətə çatdırıblar. Ordunun bir əsgər, hər əsgərin bir ordu olduğunu şahid olduq və o Azərbaycan əsgəri öz qanı, canı və müqəddəs addımları ilə Qarabağ torpağına qələbə yazdı. Bugün iki milli qəhrəmanın təqdimatını biz izlədik. Milli qəhrəman Savradranın ilk milli qəhrəmanı Əhmədov Mübariz barədə və aprel döyüşü şəhidimiz, milli qəhrəmanımız Mirzəyev Murad Telmanoğlu barədə. Çox gözəl bir film alınıb məncə. Bugün yəni əvvəl ilk önlərdən olmuşdu Mübariz. O gün o vətənpərvər əskərlərimizin tohum səpdilər və onun davamçıları aprel döyüşündə istər 44 günlük müharibədə öz ad göstərdilər, öz şücaətlərini, qəhrəmanlıqlarını göstərdilər. 4 günlük müharibənin, qələbənin ərsiyə gəlməyində də aprel döyüşləri çox böyük rol oynadı. Aprel döyüşlərində ordu xalqla birləşdi, xalq ordu ilə birləşdi və ən əsası da ki, qələbəyə gedən yolun bünövrəsi qoyuldu. Həmin 44 günlük müharibədə də qalxan bizim gənclərimiz qısa bir zamanda sürətli bir döyüşlə aprel döyüşlərinin başa çatdıra bilmədiyi missiyanı onlar qısa bir zamanda, yəni 44 gün ərzində başa çatdırdılar. Bu günlər bütün şəhidlərimizin ruhu şaddır. Bu günləri biz şəhid ailələr içində çox böyük təzəllidir. Həm də xalqımız, dövlətimiz, millətimiz, prezidentimiz öz muradına çatdı. Qələbə günü Allah bizə qismət elədi.